Evimizin təmir tikinti işlərində son mərhələlərdən biridir. Evin tavanı. Görürsünüz. Vurulur, alçıpan vurulur. Bu alçıpanlar, bura mətbəxtdir deyə. Bu göy alçıpanlardan vurulur. Bunlar Xaçmazdan, Qusarçaydan alınıb. 11 manata alınıb bir ədədi. Bunlar göylər nəm keçirmir, qalındır, onun üçün mətbəxə bundan istifadə edirlər. İndi digər, bax. Bax, bunlar bahalıdır, nisbətən 11 manatdır. Burada bu ağlar isə, gördünüz ki, bunlar isə 9 manat 90 qəpiyə. Yəni 1 manat arasında fərq var. Bax, otaqlar artıq gördünüz ki, vurulur. Ustalar, belə deyək, evin sahibi özü vurur alçıpanı. Onun üçün bax görürsünüz, məsələn şurupun bol bağlayıb, yəni möhkəm olsun deyə fikirləşir ki, möhkəm olsun deyə şurupun çox bağlayıb. Onsuz da altda qalacaq. Dəmirlər də iki cürdü, naziklər və qalınlar alınıb. Naziklər metrəsi 70 qəpikdir. Qalınlar 1 manat neçə etsə dəqiq bilmirəm, bax təxminən 350, 150, 500 manata yaxın, 500 manatdan yuxarı tək dəmirlərə pul gedib. Alçıpanlar da dediyim ki, qiymətini dedim. Ağlar 9.90, bu göylər isə 11 manat. Buranı da çəkim. Tavan da vurulandan sonra artıq ev demək olar. Qəşəng forma alır, bir qalır. Polu vurmaq. O çox soyuqdur. Xeyirli olsun, sağ salamat köçəcək. Sağ ol, sağ ol. Yəni burada ən maraqlısı odur ki, bu ustalar pulsuz parasız işləyirlər. Belə de, pulsuz. Ona görə də daha gəlmiş çəkilir. Ev sahibidir. Daha gəlmiş şurupuna gözləyir. Nə demək ki, xətti düzdə gəlir. Ay, xətti düzdə gəlir. Onsuz da qalacaq hamısı. Kəs yeri deyil də. Şpaklevka altında qalır, hə? Nə vurur bu patalığı? Bunun üstünün altı üstündə nə vurulacaq? Şpaklevka altında qalacaq onsuz da. Əsl. Şəkər ustalar baxıb qiymət verəcəklər. Onlara baxanda köz verəcəklər. Videomuzu burada yekunlaşdırıram. Bütün işdə gedən, evdə gedən işlərin hamısı bura saxlanılıb, bura yenə də xüsusi yığılacaq. Bura zaldır, zalda biraz forma verəcəklər də, o nə deyirlər adı, yadımdan çıxdı. Ona görə buranı saxlayıb, bura bir əsl peşəkar ustalar eləyəcək. Hazırda işləyənsə ev sahibi. Özüdür, qardaşımdır. Allah xeyir versin. Olmayanların hamısına ev qismət olsun.
alçıpam işləri gedir. İnşallah tezliklə qutarıb istilik sistemi və döşəmədə vurulsun. Sağ salamat köçsünlər.